son zəngdə fotoqraf olanlar. Bəli, bəli, bəli. Bax ağ rəngdə olanlar onlardır. Buna paqonlu çilbaş deyirlər. Ən bahalı əbrəşlər gedir. Bir də bahalı deyil, bu 20-25 manat, 30 manat maksimum. Yəni bunun yox, ümumiyyətlə yəni bu tipdə quşların qiyməti. Belə 18 il deyirlər, 16-18 il yaşayır. Amma məsələn el adamlarla köhnə quşbazlardan, yaşlı quşbazlardan eşitmişəm ki, məsələn 22 il deyib həyatımdə quş var ki, 22 il yaşayıb. Bala üstündə oturub, onun altında xırda balalar var. Balalardır, 2 dənə çıxıb, təzə çıxıb. 1 saat, 2 saat olar bəlkə çıxıb. Hələ yumurtan qabığı görürsüz, oradadır. 18 günə çıxır, 1 aya, tam 1 aya uçur. Bala 15 gün keçdi, bala 15 gündən sonra dişi tayı yumurtlayır. Kombinin radiatordur, istilik sistemidir. Çəkmişəm ora ki, həm balalar ölməsin, üşüməsin. Yuxarıda da lamçıqa vurmuşam, ən böyük lamçıqadır. O gecə gündüz 24 saat yanır hər gün. Dayanmadan istiliyə görə ki, içəri də quru qalsın, nəm qalmasın deyə. Bu da baladır, bu təzə çıxıb. Təzə deyəndə bir 20 gündə çıxıb. 20 günə uça bilmir hələ? Yox, hələ tam uça bilmir, indi hələ yerə düşür. Bunun balasıdır, bax, bunun atası bax, yenə də yumurta üstündədir. Atası? Hə, əbrəşdir. Yəni, heç olubmu ki, uçusundan ama qayıdıb gəlməsində, mən eşitirəm. Olub, olub, çox yuxarı gedəndə duman gəlir, girir altına, qalır dumandan yuxarıda, iz itirir. Son zəngdə fotoqraf olanlar, yox? Bəli, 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 ağ rəngdə olanlar onlardır.